Səyyar Asan Xidmət avtobusu oktyabrın 16-sından İsmailı şəhəri Heydər Əliyev prospekti 55 ünvanında vətəndaşlara xidmət göstərir. Səyyar şəkildə göstərilən xidmətlər Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən təqdim olunur. Hazırda İsmailı rayonunda fəaliyyət göstərən Səyyar Asan avtobusunun növbəti dayanacağı Ağdaş rayonu olacaq.